Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq artisti Aygün Kazımova vətən müharibəsində hər iki gözünü itirən qaziyə zəng edərək mahnı oxuyub, oxu azın məlumatına görə hazırda xəstəxanada müalicə alan qazi Süleyman Aygün Kazımovanın gecələr keçir mahnısını çox sevdiyini bildirib. Aygün Kazımova onun nömrəsini taparaq zəng edib. Bu barədə görüntülər sosial şəbəkələrdə paylaşılıb. Görüntülərdə Aygün Kazımovanın Süleymana zəng edərək sözü gedən mahnını ifa etməsi və onu görməyə gələcəyini bildirdiyi anlar əks olunub. Həmin görüntüləri təqdim edirik.